بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله. Axır vaxtlar, son zamanlar ən çox soruşulan suallardan biri də Vahabilər, Xavaricilər, Təkfirçilər kimdir? Və həmçinin sələflər kimdirlər? Yəni, bunlar eyni insanlara, eyni kəsə bu eyni adı vermək olarmı, yoxsa yox? Sələflik, ilk öncə sondan başlayaq, çünki haqq olan odur, beyinlərə həqq olsun deyə. Peyğəmbərimiz, ona Allahın ən əfzəl salavatı və salamı olsun, onun yolundan gedənlər, o və onun yolundan gedənlərdilər. Sələf sözü mənası özündən öncəkilər deməkdir, özündən öncə keçib gedənlər. Təbii ki, və məqsəd də burada sələfi salih. Yəni, salih sələflər, doğru yolda olan sələflər. Və bunların da başında Peyğəmbərimiz, ona Allahın salavatı və salamı olsun, onun əshabələri, onun səhabələri, dostları, ətrafıdır. Və sonra da onların ardınca gələn bütün salih insanlar, təbii ki, onların da başında alimlər olmaqla. Və bu ad ən doğru yolda olan insanlar bu adla adlanırlar. Və bu deyək ki, müsəlmanların digər adları da var. Firqatun Naciyə, yəni nicat tapan firqə, nicat tapan toplum. Əhli sünnə vəl cəməə, cəmaat halında sünnədən yapışan insanlardırlar bu kəslər. Əhli sünnə Peyğəmbərimizin, ona Allahın salavatı salam olsun, sünnəsindən cəmaat halında hamılıqla yapışan toplum. Və digər adlar da var ki, hamısı Quran və sünnədən götürülmüş adlardır. Və bu insanlar və bu müsəlmanlar sələflər adlanırlar. Ona görə sələfi adı qorxunç ad deyil. Və lakin önəmli olan məsələ sələfləri digərlərlə qarışdırmamaq lazımdır. Sadalanmış digər isimlər isə təkfirçi, xavaric, vahabi və s. kimi isimləri bəziləri firqələrə bağlıdır. Məsələn, xavaricilər hətta səhabələrin dövründə Peyğəmbərimizdən, ona Allahın salavatı və salamı olsun, az sonra ortaya çıxmış və baniləri də bir yəhudi olmuş bir firqədir. Elə bir tayfa, elə bir qövmdür ki, danışdıqda dəlillə, sübutla danışar, onları haqq əhlinə bənzədərsiz. Lakin Peyğəmbərimizin, ona Allahın salavatı salam olsun, kürəkəni, qızının əri, Əli radiyallahu anhunun, Allah ona razı olsun, onlara verdiyi tərif tam dolğun olaraq ifadə edir. Buyurur ki, Əli radiyallahu anhu, yəqulunə haqq və yuridunə bihi batil. Onların dillərində haqq kəlimə, lakin məqsədləri və yozumları batildir. Və bugünkü gündə həmin xavaricilərin quyruqları qalmaqdadır. Necə ki, əsrimizin ən böyük alimlərindən biri olan Şeyx Albani, Allah ona rəhməti olsun, buyurur ki, bugünkü təkfirçilər o xavaricilərin quyruqlarıdır. Yəni, əslində eyni firqədirlər, sadəcə bugünkü təkfirçilər səhabələr dil uzatmırlar. Və yaxud da dildə eynisini demirlər, lakin tətbiqata gəlincə tam birə-bir eynisidirlər. Və onların haqqdan nə yaxından, nə də uzaqdan əlaqələri var. Dediyimiz, yəni bu iki firqə haqqında danışdıq, təkvirçilər, xavaricilər. Yəni təkvir onların etiqadıdır, xavaricilər, yəni xuruc onların etiqadıdır. Onların ən əsas amacları, fikirləri hakimə qarşı çıxmaq, hakimi devirmək. Təbii ki, bunun üçün də yol mütləq təkfirdən keçir. Və buna görə, yəni bu fikrə, bu məqsədə çatmaq üçün onlarda daha çox görmək olar. Bir çox məsələləri abardırlar, şişirtirlər. Məsələn, ət məsələsi, halal haram olan. Təbii ki, biz də buna riayət etməliyik.
Yəni onların dediyi bir çox məsələlər təbii ki, İslamlandır və hətta bəzilərində haqqdırlar. Lakin həddindən çox abardırlar. Və həmçinin çox üzərində durduqları məsələlərdən namaz məsələsini görərsiniz. Sanki İslamda namazdan başqa heç bir məsələ yoxdur. Namaz İslamın dayağıdır, vacibdir. Hətta bəzi alimlər tərk edəni qeyri-müsəlman görüblər, sələf alimlərindən də. Lakin heç bir kəs, heç bir digər alimlər də onları təkfirçiliklə və xavariciliklə ittiham etmirlər. Çünki bu bir fikri məsələdir, digər məsələlər kimi. Və İslam ümməti alimləri arasında rəy müxtəlifliyi olan məsələlərdəndir, əgər səhlənkardan tərk olunarsa namaz. Lakin təkfirçilər, xavariciler bu məsələni abardır, şişirdir və gecə-gündüz mövzuları yalnız budur. Həmçin çox ciddi tanınmalı olmalı sifətlərindən biri də insanların xətasını araşdırmaq, insanların eyblərini araşdırmaq, onu yaymaq. Bu, əksər firqələrdə olduğu kimi və xüsusən də bu firqənin, bu azğın firqənin ən əsas əlamətlərindəndir və digər əlamətlər də çoxdur. Lakin vahabilik sözünə gəlincə, bu Muhammed İbn Abdülvahab rəhməhullahın adından götürülüb. Muhammed İbn Abdülvahab haqq yolunun dəvətçilərindən biri olub. Təxminən 3 əsr bundan öncə yaşayıb. İnsanları Allahın tövhidinə, doğru yola, Peyğəmbərimizin ona Allahın salavatı və salamı olsun sünnəsinə çağırıb, yoluna çağırıb. Və Allah Taala da onun əli ilə insanların, çox saylı insanların haqqa gəlməyini müvəffəq edib onu. Və lakin digər firqələr hansılar ki, onların əleyhinə idi, onun dəvətini xoşlamırdılar, yəni bu haqq yolunun dəvətini xoşlamırdılar. Bugün də bunu görmək olar yəni firqələrdən ki, haqqı necə başından basmağa çalışır, əzməyə, öldürməyə, məhv etməyə, həlak etməyə çalışırlar. Eynən də onun dövründə müəyyən adlarla ondan çəkindirdilər insanları və ondan sonra da gəlib haqqın ardınca gedənləri bu adına adlandırıb, yəni damğaladılar. Lakin heç vaxtı haqq yolunun yolçuları özlərini biz vahabiyik deyə adlandırmırlar. Çünki əhl-i sünnə və cəmənin bütün adları Quran və sünnəyə bağlıdır. Heç bir şəxsə, heç bir tayfaya, heç bir yerə bağlanmır. Ona görə bu adla adlandırmaq kimsə doğru deyil. Əksinə təhqirdir, əksinə aşağılamadır. Lakin Muhammed İbn Abdülvahab rəhməhullah tövhid üzərində olan haqq yolunun yolcusu olub, Peyğəmbərimizin sünnəsini olduğu kimi yaşayıb tətbiq etməyə çalışan birisi olub, Allah ona rəhmət etsin. Bugünkü günün müsibətlərindən biri də insanları bu adlar altında qarışdırmaqdır. Təkfirçilərin, xavaricilərin çox saylı qolları var. Cihadlər var, utubilər var, sürurilər var və s. Lakin üzdə görünən və yaxud da ümumi adları xavaricilər və təkfirçilərdir. Lakin bunu sələflərə tətbiq etmək doğru deyil. Bu yanlışlıqdır. Təbii ki, artıq insanların böyük bir qismi bunu ayrı edə bilirlər, fərqinə vara bilirlər. Xüsusən də son zamanlarda baş vermiş hadisələr onların ayrı olmasına kömək etdi. Çünki həmin xavaric deyilən kəslər adətən, təbii ki, onların bir çox firqələri, hamısı deyil, bir çox firqələri nəinki siravi müsəlmanları, hətta bizləri belə müsəlman görmürlər. Ona görə onları bir qisim insanlar da artıq ayrı etməyə bacarırlar. İstənilən halda söhbətimizin məğzi, məqsədi və sonu ondan ibarətdir ki, bu firqələr qarışdırmaq doğru deyil.
sələfi dediyimiz haqq yolun yolçusu Peyğəmbərimizin sallallahu aleyhi ve səlləmin zamanında İslamı necə yaşamışsa eyni kimi bugün də tətbiq etməyə çalışanlar və o yola dəvət edənlərdir. Yerdə qalan digər adlarını sadalmış firqələr hamısı zəlalət firqələridir. Necə ki, hədisində Allah Rəsulu ona Allahın ən əfzəl salavatı və salamı olsun buyurur ki, hədisin təbii ki, bir hissəsində ümmətim isə 73 firqəyə bölünəcək, onlardan 72-si cəhənnəmlik, yalnız biri cənnətlikdir. Soruşanda ki, səhabələr tərəfindən onlar kimdir? Ya Rasulullah buyurdu ki, mən və səhabələrimin ardınca gedənlər. Başqa bir rəvayətdə, başqa bir hədisdə gəlir, hər bir yolun başında şeytan durub o yolları onlara gözəlləşdirir. Yəni, həmin 72 firqə üçün haqq yoldan azmış bu firqələrin hər birinin başında şeytan durub o yolu onlara gözəlləşdirir. Allah təala Quranda buyurur: "Kullu hizbin bimə lədeyhim fərihun." Hər bir toplum, hər bir tayfa öz olduğu firqə ilə, öz olduğu dinlə, etiqad etdiyinə sevinir, fəxr edir. Bu kimi insanlar da özlərini haqq sayır, özlərinə dediklərini dəlillər gətirir. Lakin biz haqqı nə ilə tanıyacağıq? Yalnız bircə yolu var: Quran, sünnə, səhabə anlayışı ilə, səhabə fəhmi ilə. Haqqın tanınması yalnız bu yollandır. Allah Taala'dan istəyirəm ki, Allah Taala bizi və cəm müsəlmanları haqqa müvəffəq etsin və haqq üzərində son nəfəsimizə qədər sağ olsun. Bir məsələni də qeyd etmək istəyirəm. Bu da ondan ibarətdir ki, bəziləri irad dururlar ki, nəyə görə özünüzə sələfilər və yaxud da əhlisinə öl cəmə deyirsiniz, müsəlman demirsiniz? Təbii ki, ümumi ad müsəlmandır. Və biz digər 70-i firqəni də müsəlman adlandırırıq. Və heç bir müsəlman özünə müsəlman deyib bu yoldan gedəni İslam dairəsindən kənara çıxartmırıq. Lakin qeyd etdiyim kimi hədisdə İslam ümməti 73 firqəyə bölünəcək. Bu 73 firqənin yalnız biri doğru yoldadır və o doğru yolda olanların digərlərdən seçilməyi lazımdır. Necə ki Allah Rəsulu ona Allahın salavatı və salamı olsun qeyd etdiyimiz kimi hədislərdə onları ayırıb, seçib, onlar haqqında məlumat verib və digər bəzi firqələr haqqında məlumat verib. Və mümkün deyil ki, iki firqə eyni adla tanınıb, digərinin etdiyi günahlar, bidətlər, haramlar haqq yolda olanların üzərinə yazılsın. Haqq yolda olanlar haqqında Allah Rəsulu ona, davamçılarına, ailəsinə Allahın ən əfzəl salavat və salamı olsun buyurur ki, لَا يَزَلُ تَعِفَةٌ مِّنْ اُمَّتِ ظَاهِرٍ عَلَى الْحَقِّ Ümmətimdən haqq üzərində zahir olan bir toplum, bir tayfa fikir verin, ümmətimdən böyük bir, yəni söhbət çoxluqdan gedir, ümmətimdən haqq üzərində zahir olan bir toplum, bir tayfa əskik olmaz. Deməli, ümmət böyükdür, lakin onun içindən haqq üzərində sabit qalacaq toplum bir qisimdir, bir az bir hissədir. Necə ki, Allah buyurur, وَقَلِلْ مِنْ اِبَادِنَ شَكُرْ وَقَلِلْ مِنْ اِبَادِيَ شَكُرْ Bəndələrimdən çox azları şükr edərlər. Şükr edən insanların sayı az olduğuna görə, həmin azlığın, həmin toplumun tanınması lazımdır. Ona görə bütün yəni, müsəlmanlar ümumi adı ilə, müsəlman adı ilə tanınır, lakin onların içində necə ki, digər firqələr, Xavaric təkfirçi haqqında danışdıq, onlar tanınır, necə ki, sufisi və s. tanınır. Eyni kimi də haqq üzərində olanlar, firqatun nəciyə, yəni haqq, nicat tapan firqə, əhlisün öz cəmə, onlar da öz adlarına tanınır ki, bu adlar Quran və sünnədən götürülüb. Biləsiniz ki, digər bütün firqələrin hamısının adları öz məzhəb banilərindən və yaxud da hər hansı bir sifətlərindən və yaxud da yaşadığı yerlərindən və s. götürülüb. Lakin yalnız haqq yolda olanlardır ki, onların adları Quran və sünnədən götürülüb.